Yanvarın 30-da gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lentə aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, arabaq tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli az yağıntılı olacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-3 istili, gündüz 3-5 istili olacaq. Atmosfer təzyiqi normadan yüksək 775 mm civə sütün olacaq. Nisbi rütubət 70-80 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arar bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Axşam yağıntılar tədricən kəsiləcək. Arar bir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-dən 3, dək isti, gündüz 5-9 isti, dağlarda gecə 5-10, şaxta gündüz 0-5 şaxta olacaq. Gecə və səhər bəzi dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var.